Həyat belədir. Doğrudan da düşünürsən ki, razılığımızı almadan, iznimizi almadan bizi bu dünyaya gətirir. Yəni doğuluruq. Bu dünyanın ağrısından, acısından keçirik. Gecəsindən, gündüzündən keçirik. Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyirli olsun, gününüz uğurlu olsun. Bu istirahat günündə sizin hər birinizə xoş istirahatlar arzu edirəm. Bugünkü verilişimizi mən istəyirəm ki, sizinlə xoş abu havada keçirdək. İndi isə bugün bizim verilişə gələn qonaqları mən sizə təqdim etmək istəyirəm. Bakı şəhəri Gülarə Əliyeva adına 3 saylı Uşaq İncəsənət Məktəbinin müəllim və şagird kollektivi. Turan müəllim, sizə müraciət etmək istəyirəm. Sizə Turan müəllim çox dərin təşəkkür minnətdarım bildirmək istəyirəm. Bugünkü verilişimizə dəvətimizi qəbul etdiniz və bugünkü verilişimizdə iştirak etdiniz. Mən istəyərdim ki, şagirdləriniz haqqında yəni bir neçə kəlmə deyərdiniz, tamaşaçılarımız da şagirdlərimizi tanısınlar. Mən də salamlayıram. Öz adımdan, şagirdlərimiz adından sizlərə özlərini təşəkkürümüzü bildiririk. Çox sağ olun. Ömrə xanım, qiymət üçün, saza sözə dəyər verdiyiniz üçün bir daha təşəkkür və minnətdarlıq bildiririk. Bizim şagirdlərimiz özümüz ilk öncədən vurğuladıq. Bakı şəhəri Gülarə Əliyevanın 3 nömrəli uşaq incəsənə məktəbinin şagirdləridir. Şagirdlərimiz də maşallah çoxdur. Sadəcə bir qismini gətirmişik. Birinci sinif şagirdlərimiz də var, ikinci sinif. İnşallah növbəti verilişlərimizdə. İnşallah zaman keçdiyisə Allah qoysa şagirdlər, digər şagirdlərinizə mütləq dəvət edərsiniz. Böyük məmnuniyyətlə gəlib iştirak edərik. Mütləq. Yəni ki, Turan müəllim, siz bəli, bizim milli deməli musiqimizi, milli alətimizi inkişaf elətdirirsiniz. Bütün, yəni demək olar ki, festivallarda, hardasa, yəni festivallar keçirilir, müsabiqələr keçirilir, siz iştirak edirsiniz. Elə deyilmi? Bəli, tamamilə düzgün vurğuladınız, Ömrə xanım. Bu ilin ilk aylarından, ilk öncələrindən 2022-ci ilin yanvarın 8-də. Elə maşallah olsun, şagirdlərimizin elə 3 nəfəri, elə 3-ü də burada əyləşib, Elmirdir, Cəfərov Elmir, Mansurov Fariz və Mustafazadə Turan. Üçü də iştirak elədi, maşallah, böyük nailiyyətlər əldə elədi. Zəfərov Elmir ikinci yerə layiq görüldü. Nə gözəl, təbrik eləyirik. Çox sağ olun. Özü birinci sinif şagirdidir. Maşallah, birinci sinif olduğuna baxmayaraq, son 6-7 ayda, yəni sazla məşğul, musiqi məktəbinin şagirdidir. Ona baxmayaraq, maşallah, böyük istedadı var, həvəsi var. Əsas odur, ürəkdə sevgisi var, sazla sözə marağı var. Həmçinin də gözəl oxuma qabiliyyətinə də malikdir. İndi verilişimiz gedən ərəfələrdə bir kollektiv hazırlamışıq, xor kollektivindən ibarət şagird gözəlləməsi üstündə sözləri Aşıq Ələsgərin olan Qanan Olar şeirini oxuyacaq. Hətta bir bəndi Cəfərov Elmirə həvalə eləmişik, belə deyək. Nə gözəl. Sonra digər şagirdin həmsin Mansurov Fariz də ikinci sinif şagirdidir. İkinci sinif şagird olmağına baxmayaraq, hətta keçən pandemiyaya düşsə belə, maşallah olsun, mən ona etibar bəslədim. Ümid, o verilişin, veriliş deyirəm, üzr istəyirəm. Müsabiqənin adı Ümid olsa da mən onu ümidləndirdim və göndərdim, getdi. Maşallah olsun, böyük nailiyyət ikinci yerə də görüldü. Ay, nə gözəl. Mustafa Zadə Turan da 5-ci sinif şagirdimizdir. Maşallah olsun, bir 50-yə yaxın ifaları var. Bilir, həm şeirlər bilir. Aşıq Ələsiyə yaradıcılığından, Abbas Tufarqanlının yaradıcılığından, şeirlərindən bilir. O da həmçinin ruhani havasından. Həvəsləri var da Turan. Bəli, bəli, hamısı maşallah olsun. Ülvi də digər şagirdimiz Ülvidir. Ülvi sadəcə olaraq biraz gedəcəkdi, biraz o səhətinlə əlaqədar apara bilmədik. Ona görə inşallah zaman keçsə digər tədbirlər, mən şəxsən müəllim olaraq ona söz vermişəm. İnşallah. Onu ilk həvəsləndirmək üçün də bu verilişə siz çox sağ olun dəvət elədiniz. Mən də həvəsləndirmək üçün bu verilişə məsləhət gördüm. Çox sağ olun. Və İkincisinin şagirdi Həsənlu Xaləddin. Xaləddin də Zərdablı balasıdır. Zərdablı balası. Zərdablı balası olsa da maşallah olsun. Yəni həvəsi var. Həvəsi var. Əsas odur ki, bəyək siz ilk öncədən vurğuladınız. İstək var, meyil varsa, bəli, insan, mən şagirdlərimə də deyirəm hər dəfə. Deyirəm, insan bir şey istəyirsə,
onu nəyə basın olsun o eləyirsən. Amma yoxsa gəlirəm. Məcbur. Məcburdan üzə alınma. Tutaq duran müəllim deyib ki, bugün 3 dənə şeir öyrən. Biri var ki, həvəslə onu öyrənəsən, daimi yadda qala. Bir də var ki, Turan müəllimin xətrini öyrən. Bu işi Turan müəllimi hörmət edirsən, sağ ol. Öz yerində. Amma bir özün, özün, sabah olsun, mən hər dəfə deyirəm. Evdə dinləyici olanda, ifa eləyəndə əsas şərt odur, mən deyirəm, ifa eləyirəm. Şərt odur ki, ifa eləyəndə dinləyiciyə çatdırasan. İfavı, oxunumu, şeiri dinləyiciyə çatdıra biləsən. Yəni ki, indi çox yaxşı bir haldır bizim şagirdlərimizdə, bu bizim bu milli musiqimizə, milli adətimizə, bizim milli alətimizə çox gözəl haldır ki, şagirdlərdə maraq var. Bəli, maşallah olsun. Yəni sizə müraciət edən çoxdur mu, ay Turan müəllim, sizin məktəbinizdə? Bizim məktəbimizdə bəli, maşallah olsun, var şagirdlərdən var. Bəx ilk öncədən vurğular bu bir qismidir. Bir qismində inşallah zaman keçdikcə digər verilişlərdə inşallah dəvət eləyərsiz gələrik, böyük məmnuniyyətlə gələrik. Yəni ki, bu bizim şagirdlərə olan üzr istəyirəm, şagirdlərə olan dəyərdir. Bizim o şagirdlərə olan qiymətimizdir. Hörmətimizdir ki, biz deyirik ki, yəni bu sazımız yaşasın. Mütləq, mütləq. Yəni ki, bu milli musiqimiz elə bir kərvandır ki, arxasınca, yəni aparır, bəli, arxasınca da davamı gəlir. İnşallah. Sizin çox gözəl müəllimlərin sayəsində mən ümid edirəm ki, bizim şagirdlərimizdə maraq oyanacaq. Mən istəyərdim indi bizim şagirdlərimizdən bir ifa olsun. İndi isə ilk çıxış üçün o kiçik bir ansambl hazırlamışdı Möminə xanım. Sözləri Aşıq Ələsgərin şarkı gözəlləməsi üstündə bəyək vurğuladım. İndi də hazırlanıb ifa edəcəklər şagirdlərimiz. Şarkı gözəlləməsi üstündə sözləri, belə deyim, kəndimiz havasıdır, el dilində deyim. Sözləri Aşıq Ələsgərin qanan olar şeiridir. Buyursunlar şagirdlərimiz. Dəstiqana ürəydə ki mətləbi
lazım bir deyik de fertmeyle bir. Nəkəsdə könündən düz qanan ola. Mən sizə bir sualına müraciət etmək istəyirəm. Bu sizin şagirdləriniz sizə müraciət edirlər. Onlarla məşqləri siz necə aparırsınız? Bax, yəni çətin deyil. Hər yaşda sizin şagirdləriniz var, mən bildiyim. Bəli, bəli. Yəni yaş kateqoriyası üzrədir də. Bəli, bəli. Hər yaşda musiqi məktəblərinə qəbul var təbii ki. Bunlarla məşq zamanı, dərs zamanı hansı çətinlikləriniz olur? Hansı bir xoş məqamlar olur? Bax, bu haqqında xoş məqamlar da çoxdur, çətinlik də çoxdur. Çətinlik deyil, sadəcə olaraq müəyyən bir anlaşılmamazlıqdır. Anlaşılmamazlıq da olunca bəyək vurğuladığım kimi. Biraz şeir öyrənmədə uşaqlar hamı, biraz tənbəllik eləyir. Siz deməli, həm şeir öyrədirsiniz, həm mahnı oxumağı, həm sazda ifa eləməyi. Yəni sizdə bu ikili proses... Mahnı öyrədirik. Yəni bu, belə deyim, indi digər nömrələrdə sol ifalardır, elə yeri gəlmişdən. İndi bundan sonra çıxış edəcək, Mansurov Fariz ikinci sinif şagiri Dilqəmə havası ifa eləyəcək. Yəni bu Dilqəmə havasını Farizə oxuma motivində öyrətmişik, şeir demə motivində öyrətmişik. Yəni siz özünüz sırf bu uşaqlarla özünüz məşğul olacaq, həm oxumaqla, həm ifa ilə. Bəli, həm oxumağı da, həm sol ifasını. İndi şagird var, oxumağı səsinə yatmır, səsinə uymur oxumaq, çətinlik çəkir. Onu şeiri motivi öyrədir ki, yəni bu şeir, çoxca şeiri bil ki, hansı şeir oxunur, misal üçün, Dilqəmə havası üstündə, hansı şeir növ oxunursa. Yəni, bunu deyirin. Yəni, oxuma motivində yolunu öyrədirik ki, yəni, yolu budur. Yəni, həm də ondan əlavə də, yəni, məktəb oxunuşu mən şagirdlərə hər dəfə vurğuluyuram. Deyirəm ki, yenə deyirəm, məktəb oxursunuzsa, savadlı şəkildə oxuyun. Mütləq. Yəni, bunu siz təhsil alırsınız. Sonra siz Allah qoysa, 5 ildən sonra, məktəbi qutarından sonra atıstat alacaqsınız, şəhadətnəmə alacaqsınız. Yəni, musiqi təhsil alırsınız. Ay yaşa, yəni, musiqi təhsil almışsa, musiqini, yəni, az bilin, savadlı bilin. Yəni, bu musiqi məktəblərində özünüz bilirsiniz. Solfeggio dərsi keçirlər, xor dərsi keçirlər, fortepiano dərsi keçirlər. Özü də fortepiano həm, belə deyim, həm saz ixtisasına gəlir də, tutaq ki, Farizin, söhbət Farizdən başladı. Farizə hətta fortepiano, ümumi fano dərsi də keçirir, solfeggio da dərsi keçirir, xor dərsi də keçirir. Yəni, burada hər musiqə aid olan bütün alətlər, musiqi duyma, hamısı ixtisas saz olsa da ona baxmayaraq, hamısı cəmlənir. Bəli, bəli. Alətlər, yəni bu notu bilməlidir, piyanonu bilməlidir, azından solfeggio bilməlidir, bəyək vurğuladığım kimi. Yəni, bu sən təhsili bitirdin, qutardın, getdin. Çünki bu savadlı şəkildə bildir. Mən hər dəfə yenə deyirəm. 10 dənə havanı if elə, 10 dənə havanı if elə. Deyin, bəlkə Farizin ifasına bir qulaq asaq. Olar Fariz. Farizdən bir ifa gəlmişsin. Mansura Fariz ikincisi. Öz də yer gəlmişsin. Bəyək vurğulamış. İkincisi şagirdidir. Keçən pandemiyaya düşsə də, maşallah olsun, ümid müsabiqəsində 2022-ci il getdi, ikinci yerə layiq görüldü. Nə gözəl, nə gözəl. Təbrik eləyirik, Farizi təbrik eləyirik. Buyur, Fariz. İndi dinləyək Farizin ifasını. Müzik
İndi isə mən hörmətli tamaşaçılar, bizim burada şagirdimiz əyləşib Elmir. Elmirlə bir az söhbət etmək istəyirəm. Elmir, bir özün haqqında məlumat ver görək. Bax bu saza səndə maraq hardan? Sazı, yəni sazı mı sevirsən? Yoxsa necə səni məcbur mu ediblər? Yoxsa özün mü istəmirsən? Bax bir az bu musiqiyə necə gəlmisən? Bu sənətə yəni maraq hardan səndə yaranıb? Biraz bizə danış. Bəli, mənim valideynlərimin də bu saza qarşı sevgisi olub, yəni sazı sevmişdilər. Mənim də əmim oğlu əvvəllər Turan müəllim əmim oğluna dərs demişdi və mən də bundan həvəs xoşuma gəldi. Mən də saz çalmaq istədim, infa eləmək istədim. Lap yaxşı, nə gözəl. Deməli, əmin oğlunun sazda ifa eləməsini gördün və səndə həvəs oyandı. Ona görə də sən də gəldin, Turan müəllimə müraciət etdin. Nə gözəl, nə gözəl. Lap yaxşı. Bəli. Bəyək vurğuladığımız kimi, birincisiyim şagirdidir, sentyabrın 15-dən gəlir də, belə deyim. 6-7 aydı gəlir, maşallah olsun, 8 hava bilir. Nə gözəl. 8 hava ifə eləmək, hətta və 4 havanın oxumasına kimi bir. Yəni həvəs, maşallah olsun. Maraq, həvəs, yəni bura gətirib çıxardır. Lözü vurğuladığı kimi, ilk mən tələbələrimdən biri də öyle Mahirdir adı, Cəfərov Mahir. Əmsi oğlu. İlk şagirdlərimdən biri və birincisi, belə deyim, nəyə görə deyirəm birincisi, mən ilk öncə işə başlayandan, Gülarə Əliyevanın 3 nömrə aşağı incəsində məktəbindən işə başlayanda, fəaliyyətə başlayanda, mənim ilk şagirdlərimdən biri elə Mahir, Cəfərov Mahir özü olub. Yeri gəlmişkən. İlk buraxılış deyilə Cəfərov Mahirin. Turan müəllim, yeri gəlmişkən elə sizə də sual verim. Siz neçə ildir bu müəllimlik fəaliyyətində məşğul? Artıq 10 ildir, maşallah olsun. Nə gözəl, nə gözəl. Bu 10 ildə yaqın ki, sizin buraxılış şagirdləriniz çox olur. Bəli, bəs onu vurğulandı. Elə biri heç uzağa getmirəm, Cəfərov Mahir. Elmirin elə əmsi oğlu Cəfərov Mahir. Mən bir ilk şagirdim və ilk buraxılış şagirdlərimdən. Onlar 4 nəfər idi. Biri Elvin, Mahir, Murad, bir də Yusif. İlk buraxılış 4 nəfər şagirdlər bunlar olur. Nə gözəl, nə gözəl. Uğurlar arzulayıram. Çox sağ olun. Uşaqlarınıza, şagirdlərinizə. Uşaqlar, uğurlarınız bol olsun. Həvəsiniz həmişə daim olsun. Yəni, bizim bu milli alətimizi siz yaşadırsınız, inkişaf elətdirirsiniz. Digər ölkələrdə daha maraqlanırlar bizim bu saz alətindən. Siz bilirsiniz ki, bizim saz alətimiz başqa ölkələrdə də, başqa millətlərdə də maraq oyadır. Maraqlıdır. Sizin hər birinizə, hər birinizə bol-bol uğurlar arzulayıram. Bol-bol yeni-yeni, necə deyim sizə, festivallarmı, müsabiqələrmi, yarışmalardamı, bunların hamısında sizə bol-bol iştirakçılar və uğurlar. Çox sağ olun. Daim-daim bizim bayrağımızı, bizim himnimizi siz istəyirəm ki, daim dalqalandırasınız, səsləndirəsiniz və başqa ölkələrdə bizim bu alətimiz qarşısında bilirəm ki, baş əyirlər, Turan müəllim. Saz sırf türkün aləti olub da. Bəli, bəli, sırf bizə aid olan alətdir bu. İndi isə bizim ifamız olacaqdır. Olsun. Elə Cəfərov Elmir özü. Hə, elə Elmirdən... Işınlı fənərləri ifə eləyəcək. Işınlı fənərlərində 2 ayda öyrətmişəm. Nə gözəl. Elə Elmirdən birdən işınlı fənərləri gəlsin, dinləyək.
Neyse, hörmətli tamaşaçılar, bizim burada gözəl şagirdlərimiz əyləşibdir. Bunlardan Ülviyə mən sual vermək istəyirəm. Ülvi, görürəm ki, yəni çox böyük həvəslə, çox böyük maraqla bu saz alətində sən ifa eləyirsən. Bax, bu maraq sənə hardan gəldi, necə yarandı? Bu maraq mənə valideynlərin marağı, qohumlarımızdan olan, qohumlarımız Ülvi, valideynlərindən kimsə sazda ifa edə bilir mi? Yoxsa? Valideynlərdən heç. Sadəcə maraqları var. Hə, maraqları var və qohumlarımızdan da sazda ifa edənlər var. Var, elə mi? Ona oradan gördüm və mənim də həvəsim orada. Hə, nə gözəl, nə gözəl, laf yaxşı, laf yaxşı. Gözəl, onda elə Ülvidən bir ifa gəlsin, tamaşaçılarımız da dinləsin. Ülvinin gözəl ifasını. Söz verəyə deyirsin, buyursun. Hə, Ülvi, mən Ülvi bu dəfə ifa eləyəcək Azaxuldu beytisi, Qoca Qartal havası ifa eləyəcək. Bəyəq ilk öncədən vurguladım, ilk çıxış bizdə kollektiv nə oldu? Xor, oxumaq oldu. Amma digər nömrəsi sol oldu. İndi gələn verilişlərdə inşallah tək ifa və oxunuşa da üstünlük verəcək, nəzər alacaq şagirdlərimizdən bərabərdir. Şagirdlərimiz özü deyişdirdilər. Yəni, dedim o üçün səssizə də güc verim. Yaxşı uşaqlar, oldu uğurlar. Buyur Ülvi. Xaləddin haqqında istəyirəm biraz tamaşaçılarımıza məlumat verək. Bəlkə Turan müəllim elə siz özünüz danışasınız. Nə təşdir? Xaləddin biraz sözün açıq utancaqdır. Dərsdə də belə utancaqdır. Hər dəfə bu Xaləddinə bir dənə nüansı, səhvi onda tuturam ki, öyrəndiyimi utanma. Görürsən ki, bilirik, amma bildiyini çəkinir, utanır. Nədən, burada yenə deyirəm. Yəni, alətlə məşğul oldum. Neçə vaxtı Xaləddin gəlir yanına? Artıq ikinci sinif şagirdir. İkinci sinif. Artıq açılışmaq vaxtıdır. Ay, Xaləddin. Biz də onun üzərində çalışırıq. Həm belə çalışırıq, həm də belə çalışırıq ki, istədiyimiz odur ki, hər tərəfli yaxşı olsun. İnşallah yaxşı olacaq. İndi Xaləddin də sözümdən incinməsin. Biraz, bəlkə deyim kimi, şeirdən biraz zəifdir. Nə mənada zəifdir? Təmbəllik edir oxumağa. Amma istəsə. Amma o təbii ki, istəsə hər şey. İnsan istəsə hər şey edə bilər. Və yaxud vurguladığım kimi, şagirdlər hər dəfə deyirəm. Həvəsin var, həvəs var. Onda... Həvəs var, maşallah. Valideynlər də nəzarət edir. Valideynlərin özündə hətta həvəs var. Müsabqələrə gedir mi, Ayturan? Yox, biraz... Hələ inşallah bu gələn illərdə zaman keçir. Hələ müsabqəni mənim yanımda verir. Nə gözəl. İfə edəcək havada Naxçıvani havası olacaq. Təqdim elədim havanın adını. Onlar da yəqin ki. Nə gözəl, nə gözəl. Buyursun Xaləd.
İndi isə bizim solo ifa edir də Turan müəllim. Bəli. Elə sizin ataşınızdır. Elə deyir, elə deyir. Sizin ataşınız Turan. Ay Turan, sənin haqqında bir məlumatı eşidək. Görək, sən də bu saza, bu musiqiyə, bu alətə həvəs hardan yarandı, necə oldu, neçə vaxtı gəlirsən Turan müəllimin yanına, adaşınız Turan müəllimin yanına, bu haqqında biraz məlumat verək. Və istəyirəm ki, bir tamaşaçılarımızı da salamlayasan. Tamaşaçıları salamlayıram mən buradan. Mən artıq 5 ildir ki, Turan müəllimin yanında təhsil alıram. Nə gözəl. Son buraxılış ilimdir. Məndə həvəs valideynlərimdən daha çox gəldi. Televiziyada gördük, sonra maraqlandıq və Turan müəllimin yanına gəldik. Yaxşı olardı ki, elə sad alətidir, çox gözəl alətidir. Valideynlərimiz də çox sevir. Əslində də Qərbi Azərbaycandan daha çox belə sevilir saz aləti. Bölgə də bağlayır da saz aləti. Bəli, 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 bəli. Mən qıraq yerdən deyirəm, mən salda yaxın bölgədən. Nə gözəl, laf yaxşı. Mən bütün, bax, bizim ki, bu istedadlı şagirdlərimiz var. Valideynlərə öz minnətdarlığımı, təşəkkürümü bildirmək istəyirəm ki, onlar, bax, belə istedadları qoymurlar ki, yəni, qarşısını almırlar, qadağa qoymurlar. Bizlərə kömək edirlər, sizlərə kömək edirlər, öz evlatlarına kömək edirlər ki, bu istedadı biz üzə çıxardıq. Biz, bax, ona görə sizin uşaqlar, sizin valideynlərinizin hər birinə, hər birinə minnətdarlığımı, təşəkkürümü bildirirəm buradan. Buradan onlara çox sağ ol deyirəm ki, bax, sizin kimi istedadlı övladlarına yəni dayaq dururlar, kömək eləyirlər. Yəni biz də sizi üzə çıxardaq. Bizim əlbəttə ki, vurğuladığımız kimi verilişimizdə, yəni qeyd elədiyimiz kimi ki, bizim milli alətimizi siz tanıdırsınız, siz yaşadırsınız. Siz qoymursunuz ki, yəni bunu davamı dayansın. Yəni davamının gəlməyinə sizə valideynlər kömək edirlər. Ona görə hər birinə buradan sizin valideynlərinizin minnətdarlığımı, təşəkkürümü bildirirəm. İndi isə yəqin ki, Turan, ifan var sənin. Özü təqdim eləsin. Aha, təqdim elə ifanı da. İfa edəcəyim hava, ruhani havasıdır. Aha, eşidək, eşidək. İfasından öncə də Allah qoysa, inşallah. Özü vurğuladı, Turanın bu il 5-ci sinif məzunudur, musiq məktəbində. Musiq məktəbində məzunudur. Bəli, bəli, musiq məktəbində. Orta məktəbdə də 9-cu sinifdə oxuyur. İnşallah Allah qoysa, incəsənətə yönəldəcəyi həm özünün istəyi var, həm də valideynlərin də. İnşallah uğurlar. Böyük məmnuniyyətlə, inşallah. Mən özüm də demişəm, hər birinə demişəm. Nə vaxt nə lazım oldu, şəxsən Turan müəllim qulluğunuzda hazırdır. Yəni, tanıyırıq, bilirik. Əsas, biz də istəyirəm odur ki, o bəyək yaxşı bir söz vurğuladıca, valideyn istəyirəm. Valideyn uşaq kitab oxursa istəyir ki, yəni nailiyyət əldə eləsin, nəsə əldə eləsin. Müəllimin də istəyi odur ki, şagird yaxşı olsun, sizin yetişdirdiyiniz məhsuldur. Yox, səhvsə məndən getmir. Yəni, bütün müəllimlər istəyir ki, yəni şagirdi yaxşı nəticə eləsin. Yaxşı nailiyyət əldə eləsin. Bu da azından müəllimin başucalığıdır. Valideynə sevgi istəyidir. Valideynin istəyi, ürəyiniz olan fəxr olunması bir istərdən biridir. Maşallah olsun, bəyək vurğuladım. Üçü də getdi, nailiyyət əldə elədi, gəldi, halallar olsun, çox sağ olsun. Burada azından, belə deyim, valideynlər tanıyan yoxdur. Nə mənə tanıyan yoxdur? Qohum əqraba tanıyır. Bursa deyirlər ki, Turan müəllimin şagirdləri. Maşallah olsun, özləri də valideynlə deyir ki, Turan müəllimin şagirdləri. Həm də bizə də müsbətdir ki, filan yerdə filan kəs müəllim var. Şagirdimizi ona yönəldə bilərik. İnşallah belə saz olmasın, tar alətinə yönəldə bilərik, muğama yönəldə bilərik. Valideyn də görür, eşitir, bilir, həvəslənir. Şagirdlər də həmçinin. Mən yenə edirəm, şagirdi tutaq ki, elə bir gün səhərdən axşam, mən ki, eyni matib, öyrət yolasın, eyni matib. Bunda bir qeyradili bir nəsə olmalısın, səniyə bir, elə özü yeri gəlmişsən. Keçən ildə indi dövlətimiz tərəfindən çox sağ olsun, dövlətimiz var olsun. 2021-ci il Aşıq Ələsiyyə yubileyinin 200 illiyi keçirilmişdi. Sağ olsun şagirdlərimiz. Məktəbimizdə yüksək səviyyədə bir Aşıq Ələsiyyə yaradılığı keçirdik. 6-7 nömrədən ibarət sırf Aşıq Ələsiyyə yaradılığına müraciət eləmişdik. 3 dənə xor kollektivimiz idi. Sonra digər nömrələr solo ifalar var idi.
Yəni bu onu göstərir ki, sağ olsun dövlətimiz, dövlət başçımız, cənab prezidentimiz, birinci vice prezidentimiz Mehriban xanım Əliyeva. Yəni musiqiyə, saza, sözü öz dəyəri var. Qayğı istək var. Onu deyirəm, belə-belə eləyirsən ki, şagirdlər həvəs edir. Bəli, əlimizdən gələnləri edək ki, şagirdlərimizdə həvəs ruhu sahada yüksək olur. Bəli, bəli, bəli. Bir daha mən sizlərə özlərinin təşəkkürümü bildirəm ki, şagirdlər adından, öz adından təşəkkürümüzü bildiririk ki, sazımıza dəyər verirsiniz, sözümüzə dəyər verirsiniz. Bəyək vurguladığım kimi, saz uşaqları öz, həmişə mən uşaqları deyəcəm. Bir nömrəli təşəkkürlərdir ki, sırf Türkün alətidir. Bəli, bəli. Türkün alətidir. Yəni bunu hər dəfə deyəcəm uşaqlara, hər dəfə də vurgulamışam, yəni bunu yaz zihninizdə, yaddınızda saxlayınca, yəni saz aləti sırf türkə aid olan, məhsul türkə məhsul. Görürsünüz, sözün digər müsəlman ölkələrində alət saz kimi qalır, amma adları dəyişir. Yəni bu, amma səslənmə eyni sim alətlərdir, eyni aşıqlardır hamısındadır. Sadəcə olar, birində sözün çanağı böyükdür, birində çanağı iridir, qolu gödəkdir. Fərqli. Müəyyən fərqləri var. Amma yenə də alət saz kimi, bu türkün alətidir. Bəli, bəli. Bir daha təşəkkür edirik. Çox sağ olun, nəfəram. Turanın ifasını dinləyək. Bəli, Turan bəxin növrəsini gözləyirmişik. Buyur Turan. Turanın növrəsini. Ruhani vasif edəcək. Ruhani. Olur, nə gözəl. Hörmətli tamaşaçılar, verilişimizin sonuna yaxınlaşmışıq. Verilişimizin sonunda istəyirəm ki, qonağımız Turan müəllimin ifasında gözəl bir saz ifası ilə verilişimizi sona çatdıraq. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə qədər.